Böyle Elşad Miri'nin videoları, kısa kesilmiş videoları, ayetlerin işte izahı, yani peygamberlere, Allah'ın o peygamberlerin özleri hakkında danıştı, onlar işte izahı. Bu arada ben nesiyeti verdi kardeşim. Vallahi mənə də göndərirlər qardaşlarımız. Mən təəssüf edirəm o qardaşlara ki, nəyə görə göndərirlər, yaxud nəyə görə baxırlar, yaxud nəyə görə şübhəyə düşürlər. Mən təəssüf edirəm o insanlara, təəccüb edirəm yəni. Birincisi, Elşad Miri, vallahi deyirəm qardaşım, Allah'ın kitabını üzündən düzgün oxuya bilməyən adamdır. Allah'ın kitabını üzündən yaxud əzbərdən belə yaxud üzündən oxuyur, düzgün oxuya bilməyən insandır. Allah subhanahu ve taala hikmət sahibidir. Müvəffəq etmir insan, müvəffəq etmir. Nəsib etmir ki, düzgün Quran oxusun yəni. Oxuya bilmir. O, bəzi mollalar necə Quran oxuyur? Yola verir. Nəyəsə xatir oxuyur, pula görə oxuyur, nəyə görə oxuyur. Baxsan da düzgün oxumur. Səhv, süf. Bu, elə bilir ki, ən düzgün oxuyan, ən güclü oxuyan budur. Əslində, vallahi düzgün Quran oxuya bilmir yəni. Allahın kitabından danışır yəni. Üzündən Quran oxuya bilmir. Onu elə gəlir ki, oxuyur. Haydi, bu bir. İkincisi, ümumiyyətlə, Elşad qabaqlar belə danışmırdı. Məlum məsələdir, düzdür. İndiki bu danışdığı şeylər yoxdur. Görürük. Belə danışmırdı. Bir neçə il bundan qabaq başqa cür danışırdı. Və indi başqa cür danışır. Və günü gündən də başqalar dəyişir. Və sabah da başqa cür danışacaq. Və bunun arxasında böyük maraq dayanır. Lakin sən o marağı, mən o marağı bildiyi-bilmədiyi fərq eləmir. Yəvmə, Allah subhanahu və teala buyurur, yəvmə tublə əs-sərair. O gün sirdə olanlar aşkar olacaq. Onda biləcəyik hamımız. Və Allah subhanahu və teala cəzalandıracaq onda. Nə qədər ki, ölməyib sağdır, fürsət diyarındadır, möhlət diyarındadır, tövbə edib qayıtmalıdır. Əks halda Allah subhanahu ve teala ona əzab verəcək belə isə. Hər bir halda qabaq belə danışmırdı, indi başqa cür danışır. Və burada böyük maraq var. Və siz də yaşayırsınız, mən də yaşayıram. Və sabah gələcəkdə görəcəksiniz ki, başqa nələr danışır. Özümüz hamımız səbir edək, səbir edirik hamımız, sən sağ, mən sağ. Görün, nələr danışacaq. Çünki mümkün deyil yəni. Bu marağın arxasında sən bir nöqtədə qalasan, diyanasan. Mümkün deyil bu. Aydındır, günü gündən gedir. Başqa şeylər işləyəcəksən. Biz də işləyəcəyik, görəcəyik inşallah hamımız. Bundan əlavə, Elşad Miri Allahın kitabı barəsində danışır. Quran-ı Kerim. Və etiqad edir ki, Quranın, əlimizdə olan Quran yoxdur, yalnız mənim başa düşdüyüm kimi başa düşməlisiniz. Quran Allah göndərib, mən necə düşünürəm ayələri haqqında, necə izah edirəm, bəyan edirəm, elə də başa düşməlisiz. Və bu o deməkdir ki, yəni o sənin əqlin, mənim, kiminsə düşüncəsi başa düşməyi yox, Elşadın başa düşməyi. Bu o deməkdir ki, Elşad neçə il bundan qabaq dünyaya gəlib? Yəni bir neçə ildir də çıxıb, yəni çıxıb danışmağa yəni. Çünki qabaq belə danışmırdı. Elşada qədər olan müsəlmanlar ki var, ölüblər, onların hamısı cəhənnəm əhlidir. Çünki bu Elşadın danışdıqlarına xəbərləri var yoxsa yox? Var? Yoxdur. Heç kim belə deməyib yəni. Yəni, Allahın kitabıdır. Allah subhanahu ve teala bizə ayələr nazil edib. Və Elşada ehtiyac var, gərək var. Və Elşadı görməyən adamlar var indi. Onlar ölüblər. Milyonlarla müsəlmanlar gedib cəhənnəmə hamısı. Çünki Elşadın bu
Elşadın əqli, düşüncəsi, bəyanından xəbərsizdir yoxsa yox? Xəbərsizdir. Və gələcəkdə o insanlar ki, o müsəlmanlar yaşayacaq, bu insanın bəyanından xəbərsiz olacaq, öləcək, olacaq, cəhənnəmə gedəcəklər. Yəni bunu başa düşmə belə çətindir. Yəni hərdən deyirlər ki, Rəşad qardaş, cavab vermək, rədd eləmək. Qardaşım, bəzən cavab vermək ümumiyyətlə olmaz, cavab verməmək özü rədddir. Yəni bu insan danışdıqca bilinir kimdir yəni. Hansı rəddən danışırsan, bu adam deyir ki, Quran mənim başa düşüldüyüm kimi başa düşülməlidir. İcazə vermir, qoymur səni başa düşəsən. Və kimlər ki, bunun dediyi kimi, izahı kimi, bəyanı kimi başa düşməyib, hamısını rədd edir. Mənim əqlimdir. Allah burada belə deyir, bax budur. Allah burada belə deyir, burada budur. Qardaşım, ey müsəlman, yəni müsəlmanlara xitab edirəm, yəni mən bu sözümü. Ey gözəl qardaşım, gözəl insanlar, gözəl xalqımız. Yəni Allahın kəlamını başa düşmək üçün bu insana ehtiyac yoxdur yəni. Gərək yoxdur yəni. Minlərlə alimlər var, ömürlərini həsr ediblər Allahın kitabına. Dayanmadan 60 il, 70 il, 80 il yaşayıblar bunun üzərində ölüblər. Qur'anı bizə Peyğəmbər sallallahu aleyhi ve sellem səhabələri bəyan edib bizə, əlimizə gəlib çatıb bu bəyan, bu təfsir. İbn Abbas, İbn Məsud, İbn Omar, Ənəs, tələbələri Mücahid, Qatadə, Tavuz. Hamısı təfsir ediblər bizə. Nəyə lazımdır sən kimisə sözünün dalınca getmək? Çünki bu böyük maraqdır. Ehtiyac yoxdur yəni. Yəni, məsələn, bir ayədir. Görək, Allah subhanahu və tealə burada nə demək istəyir? Baxın, Elşad nə deyir? Qardaşım, Elşad yox idi, Quran yox idi yəni. Yox idi Quran, yəni Quran oxumurdu müsəlmanlar. Hamısı cəhənnəmli idi onda. Yəni, insan Allahın kəlamını istədiyi kimi başa düşür, istədiyi kimi yozur, istədiyi kimi təvil edir, istədiyi kimi anlayır və deyir ki, mənim təvilim, yozumum budur haqq. Sual, niyə? Niyə mənim başa düşdüyüm düz deyil, sənin başa düşdüyün düzdür? Niyə? Suala cavab vermək lazımdır. Bax, bir ayədir, düzdür. Çətin danışmıram. Elementar misal deyirəm sənə, bir ayədir. Allah təbarəkə və tealə burada nə demək istəyir? Elşad deyir ki, burada budur. Elşad deyir ki, burada budur. Və heç kimi də qoymur ki, burada budunun əksini desin. Mən də deyirəm ki, qardaşım, ey gözəl insan, burada budur. Mən belə başa düşürəm. Deyir, yox, sən mənim başa düşdüyüm kimi başa düşməlisə, haqq budur. Niyə? Göydən gəldin, necə gəldin sən? Nə ilə düşdün yerə? Nə ilə gəlmirsən yəni? Hardan gəldin? Yoxsa vəhi ilə danışırsan, nə ilə danışırsan sən? Bunu kim deyə bilər? Kim ki, vəhi ilə danışır, Allahdan xəbər alır. Siz özünüzdən danışırsınız, Allah mənə belə dedi, burada budur. Və ilzam edirəm, tartıram səni. Onda yeri var yoxsa yox? Onda var. Nə ilə gəlmirsən sən yerə? Niyə sən? Bir qardaş deyir ki, orada yox, burada budur. Deyir, yox, Elşadınki olmalıdır. O belə başa düşüb. Nə ilə gəlib o? Nədir sənin əqlin, yəni bütün ağılların içərisində Elşadın ağılı müqəddəs oldu, başa düşmək üçün Quranı yanına gedməlisən. Bu insan bir neçə bundan qaba yox idi, yəni onda müsəlmanların halı, yenə deyirəm, müsəlmanların halı necə olacaq bəs? Təfsir alimlər, sahabələrin təfsirini qoyub, belə insanların dalınca gedmək düzgün deyil qardaşım. Mən yenə deyirəm, hər dəfə demişəm. Allahın kitabını başa düşmək üçün bizə Elşad və onun kimi, onun minvalında olan, mislində olan insanlara ehtiyac yoxdur yəni. Hansı ki, Quranı düzgün oxuya bilmir yəni. Lakin, arxasında maraq var və böyük maraqdır. Lakin nədir? Allahu ələm. Qiyamət günü görəcəyik hamımız. Sən də yaşayırsan, biz də yaşayırıq. Görəcəyik inşallah sabahları nə danışacaqsan. Nə danışacaq? Hər bir halda belə insanlara fikir vermək lazım deyil. O qardaşlar ki, vallahi hərdən atırlar, video göndərirlər, Rəşad qardaş cavab. Mən təəccüblənirəm o insanlara yəni. Necə buna cavab axtarır yəni? Nəyinə cavab axtarır bunu yəni? Bir halda ki, insanın halı bəllidir, mərufdur, məlumdur, ehtiyac yoxdur yəni heç nəyə. Allahı bilər, Rəbbi bilər, özü bilər. Lakin biz dua edirik ki,
Allah subhanahu ve teala islah eləsin. Nə qədər ki sağdır, möhlət diyarındadır, gərək qayıtsın. Nə qədər ki canı üstündədir yəni. Allah subhanahu ve teala islah eləsin yəni.